Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Verilişdə əsasən aktual ictimai siyasi və sosial məsələlər müzakirəyə çıxarılır. Bu dəfəki qonağımız Mətbuat Şurasının sədri, həmçinin Milli Məclisin deputatı Əflatun Amaşovdur. Biz onunla ölkədə mətbuatın vəziyyətindən, həmçinin söz azadlığının durumundan, Milli Məclisdəki fəaliyyətindən danışacağıq. Xoş gəlmişsiniz Əflatun bəy. Xoş gəldik. Əvvəlcə soruşum ki, deputat olmaq necə bir hissdir? Özünüzü necə hiss elədiniz? Deputat olmaq şərəfli bir missiyadır. Və insan özünün daxili gücünü sərf etmək üçün yaxşı bir tribunadır. Və istər media sahəsində görüləcək işlər, istər bir millət vəkili kimi seçildiyin dairənin problemlərini parlament müstəvisindən çıxarmaq, o problemlərin həlli ilə bağlı əlindən gələn etmək, əlbəttə bu kifayət qədər insanı daha məsuliyyətli edir. Həmin təşəbbüs kimdən gəlmişdi, yaxud bir arzuydu mu deputat olmaq? Sözün düzü, mən keçən dəfə də düşünürdüm ki, həm mətbuat şurasında olaraq deputat olmaq, mətbuatla bağlı yaranmış məsələləri parlament müstəvisindən çıxarmaq və problemlərin həllini asanlaşdırmaq və eyni zamanda artıq yeni bir müstəvidə üzərinə düşən missiyanı yerinə yetirmək necə ola bilər? Əlbəttə, mən artıq 5 il əvvəl də düşünürdüm. Ancaq daşındım öz fikrimdən o zaman və bu dəfə belə düşündüm ki, artıq həm də yaşın o həddə olur ki, insanda İnsan istəyir ki, öz fəaliyyətini daha geniş bir müstəvidə həyata keçirsin. Ona görə bütün bunlar məni Milli Məclisə gətirdi. Lap yaxşı, uğur olsun. İndiyə qədər Milli Məclisdə mətbuatla bağlı hansı məsələləri müzakirəyə çıxardınız? Maraqlıdır, yəni mətbuatın hansı problemlərini səsləndirdiniz? Rəyə xanım, mən belə düşünürəm ki, əgər mən Mətbuat Şurasının sədri olaraq Milli Məclisə gəlmişəmsə, mətbuatın bütün problemləri, hansılar ki, bizi narahat edir, Milli Məclis səviyyəsində qalxmalıdır. Əvvəlcə, geniş anlamda yanaşanda bu istər qanunvericilik bazasının təkmilləşməsi sahəsində olsun, istər də konkret olaraq gündəlik həyata keçirilən məsələlərlə bağlı olsun. Əlbəttə, mən belə düşünürəm ki, bütün məsələlər Milli Məclisə daşınmalıdır. İlk öncə, qaldırılan hələ bu vaxta kimi mən hansı məsələləri gündəmə gətirmişəm? Birincisi, vacib olan məsələlərdən informasiya təhlükəsi ilə bağlıdır. Çünki Azərbaycanda milli təhlükəsi ilə bağlı konsepsiya var, qanun var. Ancaq informasiya təhlükəsiliyi həmin qanunverici aktlarında çox ötəri xatırlanır. Çünki hər bir ölkənin torpaq üzərində quru sərhəd olur, dəniz sərhəd olur və eyni zamanda hər bir ölkənin informasiya məkanında sərhəd olur. O necə olur? Yəni ki, bu informasiya məkanından bağlıdır. Sözlə bağlıdır, media ilə bağlıdır. Bu məkanda məsələn tutaq ki, Azərbaycanın beynəlxalq imicinin formalaşmasından bağlıdır. Ən adicə, xarici ölkə televiziya dalğalarının Azərbaycana nə dərəcədə sərayət etməsindən bağlıdır, haralara gəlməsindən bağlıdır. Yəni, ölkənin bu imicidir. Belə bir məqamda mütləq informasiya təhlükəsi ilə bağlı bu sahədə əməli addımlar atmaq lazımdır. Məsələn, tutaq ki, bir müddət bundan əvvəl Ermənistan-Azərbaycan sərhədində müəyyən problemlər yaşandı. Gərginlik oldu. Bəli, təmas xəttində gərginlik oldu və bu gərginliklə bağlı informasiyaların cəmiyyətə çatdırılması sayəsində də müəyyən problem yaşadıq. Məlum oldu ki, bir sıra mətbuat vasitələrimiz, əsasən də xəbər portalları daha çox Azərbaycandan kənarda mövcud olan informasiya mənbələrini əsaslandırdılar. Məsələn, Ermənistanda fəaliyyət göstərən xəbər portallarına,
ayrı-ayrı araştırma mərkəzlərinin istinadı olundu. Məsələn, Regunun informasiya getirdiyi materialların istinadı olundu, hansı ki, bu daha çox erməni tərəfi dəstəklənirdi. Avropada bir sıra kütləvi informasiya vasitələrinin, bir sıra insanların fikirlərinə istinad olundu. Və bu da ki, Azərbaycanda siz bilirsiniz vəziyyət necə olur? Bu hadisələr baş verir, ölkənin qanunverici aktları var və bu bir müharibə vəziyyətini xatırladan bir haldır, əgər ki təmas xəttində müəyyən problemlər olursa. Və qanun vericisə də bir mənalı qayda göstərir. Dünyanın hər yerində bu belədir. Məsələn, belə məqamlarda mütləq informasiyaların verilməsi müvafiq mərkəzdən idarə olunmalıdır. Qoşunların yer dəyişməsi, hərbi texnikanın növü, canlı qüvvənin sayı, məsələn, filan rayondan filan yerə getdi. Ən adicə elə informasiyalar verilirdi ki, bəzi məqamlarda insanları ruhdan salırdı. Tutaq ki, verilirdi ki, ermənilər Azərbaycanın hansısa kəndinə daxil oldular, kənd əhalisi qaçdı, kənd əhalisi təşvir içindədir. Belə olan halda, indiki şəraitdə, demək olar, kənddə də internet vasitəsindən istifadə olunur. İnformasiyalar həmən an hər yerə yayılır. İnsanlar bir-birinə əlaqə saxlayır, qohumları var və bu baxımdan bu xəbərlər yayılarkən istər-istəməz təşviş yaradır əhalidə. Bu da ki, yol verilməzdir. Bunun qarşısını almaq üçün mənə bilirəm ki, informasiya təhlükəsizliyi... Siz yəni internetin məhdudlaşdırılmasını, sosial şəbəkənin məhdudlaşdırılmasını istəyirsiniz? Xeyr, siz mənə başa düşmədiniz. Söhbət ondan gedir ki, hansı informasiya mənbələrinin əsaslanıb informasiya vermək. Əgər tutar ki, erməni saytı Azərbaycanda pozuculuq işi aparma niyyətindədirsə, yəni ki, bizim əlimiz onların xəbər portallarına çatır, onların qəzetlərinin, jurnallarının materiallarına çata bilər. Bu da ki, internet üzərindədir. Bu, müharibənin də şərtləri budur ki, müharibə deyirdilər ki, əvvəlcə informasiya məkanında həll olunur, ondan sonra canlı qüvvələr işə keçir. Müharibə aparmaq üçün, düşmən tərəfdə təşviş yaratmaq üçün informasiyalar, yanlış informasiyalar verilir. Düşmən təşvişdə olsun, düşmən qorxsun və erməni tərəfdə bundan çox yüksək səviyyədə istifadə etməyə başladı və Azərbaycanla bağlı, Azərbaycan qoşunlarının güçsüzlüyü ilə bağlı, Azərbaycan əskərinin məyusluğu ilə bağlı və kəndlərin boşalmasından bağlı çox sayılı məlumatlar verməyə başladılar. Ancaq əslində bu belə deyil idi və bizim də jurnalistlərimiz yəqin ki, bu bəlkə də təcrübəsizlikdən, bəlkə də haradasa bizim tərəfdən də informasiyanın vaxtında verilməməsindən qarşı tərəfin xəbərlərinə daha çox uydular, ölkə əhalisində bu sayı informasiyalar çatırdılar. Bu da ki, çox güman ki, əlbəttə bu səhv idi. Biz tamamilə bizim üçün önəmli olan informasiyaları çatdırmalıydıq insanlara. Və bunun müqabilində əlbəttə biz monitorik apardıq, problemləri tezliklə aradan qaldırdıq. Bütün bunların hamısı informasiya təhlükəsi ilə bağlı olan məsələlərdir. Əgər Azərbaycanda informasiya təhlükəsi ilə bağlı müəyyən konsepsiya, müəyyən qanunvericilik aktları kifayət dərəcədə olsaydı, əlbəttə bu problemlərlə biz qarşılaşmazdıq. Bu bir məsələdir ki, mənim parlamentdə qaldırdığım və digər bir məsələ də bu yaxınlarda mən öz çıxışımda bildirdim. Bu da difamasiyla bağlı məsələdir ki, biz düşünürük ki, Mətbuat Şurası bu qənaətdədir ki, jurnalistlər yazdıqları yazılarına görə həbs olunmasınlar. Dünyanın əksər ölkələrində bu məsələ çoxdan öz həllini tapıbdı. Düzdür, bəzi ölkələrdə difamasiya ilə bağlı heç qanun verici aktları da yoxdur. Bu məsələlər necə həll olunur? Əgər doğrudan da bu müstəvidə müəyyən qanun pozuntusu olursa, jurnalist kiminsə haqqında yanlış informasiya verirsə, kiminsə şərəf və ləyaqətini aşağılayırsa, bu hallar mütəmadi olaraq
baş verir və belə məqamlarda jurnalistlə bağlı məsələlər cinayət məcəlləsi müstəvisində özünün həllini tapmasın. Mülkü müstəvidə özünün həllini tapsın və bu da müəyyən cərimələrlə, düzəlişlə, təkciblə bu problemi biz həll edə bilək. Bu da kifayət qədər vacib olan məsələlərdən biridir. Bu məsələni mən qaldırdım. Bundan başqa, hazırda bizim yaşadığımız dövrdə ölkəmizin iqtisadi durumunda müəyyən problemlərin üzə çıxdığı bir məqamda neftin qiymətinin dəfələrlə aşağı düşməsi, devalvasiyayla bağlı məsələlər istər-istəməz digər sahələrə təsir etdiyi kimi mətbuatı da təsir etdi. Hazırda ölkəyə gətirilən qəzet kağızının qiyməti təqribən 100%-dən çox artdı. Əlavə dəyər vergisi 100%-dən çox artdı və çap xərcləri 50-60% artıbdı. Üstəlik, əlavə dəyər vergisi yanvarın birindən bərpa olunubdur. Qazet kağızına, hazır şah məhsullarına. Mətbuat şurası nəyi təklif edir? Və reklam bazarı indiki şəraitdə özünüz bilirsiniz, tələblərə cavab vermir, kifayət qədər azdır. Belə bir məqamda Azərbaycan mətbuat şurasını narahat edən problemlər meydana çıxıbdır. Məhz bunları Milli Məclis müstəvisinə gətirmək mənim vəzifəm idi. Ötən iclaslarda mən bu məsələni də diqqətə çatdırdım və müvafiq qurumlarla hazırda da Mətbuat Şurası danışıqlar aparır, istər Nazirlər Kabineti ilə, Prezident Administrasiyası ilə. Sizcə print media sıradan çıxır mı, Əflatun müəllim? Xeyr, ona gələcək. Mən bu problemlərdən istəyirəm ki, sizin diqqətinizə çatdırım. Və biz artıq müvafiq qurumlara da müraciət etmişik. Bu problemləri biz necə həll edərik? Başqa sahələrdə pulları azaltmaq olar. Ancaq media elə bir sahədir ki, burada ictimai fikir formalaşır. İctimai fikrin formalaşması məqamında istər-istəməz media güclü olmalıdır. İqtisadi baxımdan tutarlı, müstəqil olmalıdır ki, müstəqil informasiyalar çatdırsın ictimaiyyətə. Və onun heç olmasa informasiya mənbələri kifayət qədər yetərincə olsun, etibarlı olsun. Bu baxımdan media dövlət yardımının artırılmasını biz çox vacib sayırıq indiki məqamda. Bu missiya hazırda kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstək fondu vasitəsilə həyata keçirilir və hesablamalar aparmışıq. Biz görürük ki, artıq media ayrılan həmin məbləğlər bu problemin həll olunmasında müəyyən maniyyələr yaradacaqdır. Problemlər tam olaraq həll olunmayacaqdır. Ona görə biz təklif etmişik ki, fonda ayrılan məbləğ, baxmayaraq ki, ölkə iqtisadi çətinliklərlə qarşılaşıb, fonda ayrılan məbləğ, təkrar edirəm, artırılsın. Bundan başqa, biz həmişə öyrünmüşük ki, Azərbaycan mətbuatı əlavə dəyər vergisindən azaddır. Artıq belə bir məqam 2000-ci illərdə də yaranmışdı. Mətbuat çox çətin vəziyyətdə qalmışdı. Mətbuatın mətbələrə olan borcu kifayət qədər şişmişdi, çox idi. Nə təklif elədiniz? O müddətdə biz ölkə rəhbərliyi ilə müzakirələr apardıq və həmin borclar bağışlandı və kütləvi informasiya vasitələri əlavə dəyər vergisindən o vaxtdan azad oldu. İndi isə belə bir məsələnin yenidən gündəmə gəlməsi əlbəttə müəyyən problemlər yarada bilər. Əgər dəqiq araşdırsaq, əlavə dəyər vergisindən tutulan məbləğ təqribən 500 000-a qədər. İldə 500 000-a qədər manat, puldur. Bu da kifayət qədər bizim ölkəmiz üçün az məbləğdir. Və mənə bilirəm ki, biz çox yaxın günlərdə bu problemi həll edəcəyik və əlavə dəyər vergisini media üzərindən götürəcəyik. Çox gözəl olar. Sonra bir məqama da toxundum. Çünki bu kompleks şəraitində biz bu problemləri həll etmək istəyirik. Hazırda yeni bir jurnalistika meydana gəlibdir. Bu, onlayn jurnalistikadır, yəni internet üzərindən yayınlanan jurnalistikadır. Bu gün biz sizin studiyadayıq. İnternet televiziyadır.
Sizde internet radio var Azerbaycan'da ve çok salih haber portalları var. Artık dünyada informasiya yayıcılarının misyası yok. İnformasiya kimler tarafından formalar, ictimai fikir. Burada bəyin değişiklikler olur. Vaktiyle ictimai fikir gazeteler vasitəsilə formalaşırdı. Sonra radyo yarandı, radyonda mühim rol oldu. Daha sonra televiziya peyda oldu. Artık informasiya demək olar ki, ictimai fikir televiziyadan formalaşmağa başladı. Uzun 10 illik. Aydındır. İndi onlayn medyanın indi isə onlayn medya meydana gəlib. Mütəxəssislər hesab edirlər ki, indiki şəraitdə insanlar daha çox informasiya mənbəyi kimi internet üzərindən yayılmanın kütləvi informasiya vasitələrinə üst tuturlar. Əsasən də bunlar xəbər portallarıdır, bunlar bloqlardır və eyni zamanda sosial şəbəkələrdir. Artıq az müddətdən sonra hesablayırlar ki, 18-ci, 20-ci illərdə artıq internet üzərində yayılmanan kütləvi informasiya vasitələri aparıcı kütləvi informasiya vasitələri hesab olunacaq. Deməli, ictimai fikir əsasən onlarla formalaşır. Çünki bu rahatdır. Biri var ki, ən az pultu düyməni basıb televiziyada kanalları dəyişirsən. Və bir də var ki, əlində kiçik telefon vasitəsilə, kiçik kompüter vasitəsilə bir az vaxtda çox sayılı xəbər portallarına daxil olasan, eyni zamanda həmin vasitə ilə televiziyalara daxil olasan, internet, radio, internet televiziyaları izləyəsən, bloglara baxasan. İnsanlar daha asan məlumat almağa meyillidirlər. Siz nəyə edəcəksiniz bəs həmin medianın, onlayn medianın inkişafı üçün? Biz belə düşünürük ki, necə ki, ənənəvi media dövlət tərəfindən maliyyələşir indiki mərhələdə, onlayn mediada dövlət tərəfindən maliyyələşməlidir. Çünki biz ötən il Azərbaycanda böyük bir tədbir keçirdik, ilk Avropa oyunları. Adətən Azərbaycanda bu sayə tədbirlər keçirilirsə, həmişə Azərbaycana qarşı bu və ya digər tərəfdən hücumlar olur. Və birinci Avropa oyunları ərəfəsində, oyunların gedişində də, oyunlardan sonra da Azərbaycanla bağlı müəyyən fikirlər səsləndi ki, Azərbaycan İslam ölkəsidir, burada ilk Avropa oyunları ola bilməz, oyunlar ədalətli olmaz, idmançıların təhlükəsi ilə bağlı müəyyən problemlər yaranır. Yəni ki, Azərbaycanı bir növ uzaqlaşdırmaq meyli tuturdu və bu sayı hallara qarşı Azərbaycanda daha çox onlayn jurnalistika bu mübarizə apardı. Mən nə bilirəm ki, yetərincə də mübarizə aparıldı və Azərbaycanda oyunların keçirilməsi ilə əlaqədar problemlərin olmaması və digər məsələlərlə bağlı ki, yetərincə informasiya verildi və Azərbaycanın müsbət imicinin formalaşmasında demək olar ki, indiki şəraitdə ənənəvi mediyadan çox onların media rol oynadı. Bütün bunları nəzərə alaraq, eyni zamanda hazırda o ölkə, güclü ölkə sayılır ki, onun daha çox informasiya resursları olsun, informasiya mənbələri olsun. O ölkənin yaratdığı kütləvi informasiya vasitələri, nəinki onun sərhədi daxilində, bütün dünyada populyar olsun. Bütün bunları nəzərə alaraq, mən elə bilirəm ki, hələ ki, biz reklam bazarını tam formalaşdırmamışıq. İndiki şəraitdə onlayn jurnalistikada ənənəvi jurnalistika kimi dövlət tərəfində maliyyələşməlidir. Bundan da bağlı müvafiq qurumlarla danışıqlar aparırıq. Mən əminəm ki, yaxın vaxtlarda biz bunu da əldə edə biləcəyik. Çox gözəl. Əflatun Amaşov həm Mətbuat Şurasının sədridir, həm də Milli Məclisin bir dairədən deputatı. Paralel iki status sizə hansı çətinliyi yaradır deyə soruşacağım. İki işi birgə necə çatdırırsınız? Yox, çətinliklər deyəndə mənim məqsədim ondan ibarət idi ki, bax, mən burada söylədim, burada söylədiklərimi həmi Mətbuat Şurası səviyyəsində, jurnalistika camiyyəsi daxilində təhlil etmək, bu problemlərin həlli yollarını araşdırmaq, müvafiq qurumlarla danışıqlar aparmaq, və eyni zamanda bu məsələləri parlament müstəvisində çıxarmaq, işlər daha asanlaşdırmaq. Biri var,
mətbuat şurası çərçivəsində məsələləri müzakirə edirsən. Bir də var ki, parlament müstəvisində bu məsələləri müzakirə edirsən. Mən nə bilirəm ki, bu məsələlərin həlli üçün parlament müstəvisi bir yardımcı tribunadır. Bu bir. İkinci də ki, bilirsiniz, insan daha çox işləmək istəyir. Həyat maraqlıdır. İnsan içindəki enerji varsa, istəyir ki, o enerjini sərf etsin. Və ümumiyyətlə, mən bayaq sizə söylədim, 5 il bundan əvvəl də mən istəyirdim ki, Milli Məclisin üzvü olum, onda da müəyyən məsələləri müzakirə etdik öz dostlarımla. Və bu dəfə də mən düşündüm və düşündüm, doğru maraqlıdır ki, mən Gürcüstanda da olmuşam. Adətən insanlar belədir ki, harada doğulurlarsa həmin ərazidən millət vəkili seçilməyə üstünlük verirlər ki, insanları tanıyırlar. Bir əqrabalar, qohumlar olur. Yəni bu məqamlar da var. Mən düşündüm ki, namizədliyimi haradan versəm daha uğurlu olar. Hə, doğrudan dairə seçimi necə oldu? Əvvəlcə keçmiş millət vəkillərinə bağlı fikir mübadiləsi apardı. Kimlər verəcək, kimlər verməyəcək. Allah rəhmət eləsin, Cəlal müəllim həmin dairədən bir neçə dəfə seçilmişdi. Həmin qocalmışdı, məlum oldu ki, o həmin dairədən millət vəkili namizədliyini verməyəcək və mənim saatlıqdan çoxlu dostlarım var. Bunlarla məsləhətləşdim və eyni zamanda mən Gürcüstandan Azərbaycana gələrkən bir müddət Bakıda oxudum, sonra mən getdim, Moskva Dövlət Universitetində təhsilimi davam elətdirdim. Bakıda oxuyarkən mənim saatlıdan bir tələbə dostum var idi, Həbbəzov. Və onun vasitəsilə mən Azərbaycanda ilk getdiyim rayon saatlı rayon oldu. Və biz onların kəndində, onun qardaşın toyunda iştirak etdi və mütəmadi olaraq gedirdi. Yəni, yaxın idi o rayon sizə? Mənlə yaxın idi. Tez-tez gedirdik. Və mən Moskvanda təhsilimi bitirdikdən sonra Azərtajda işə düzəldim, müxbir kimi. Və mənim ilk getdiyim rayonda məhz saatlı oldu. Reportaj hazırladınız? Mən saatlıdan təqribən bir neçə gündə çox sayılı, 5-ə qədər reportaj hazırladım. Birbaşa orada diktə etdik Azərtaja və mən o kəndləri demək olar ki, ayaqla gəzdim. İnsanlarla görüşdük. Məlum oldu ki, o kənddə təqribən 20 minə yaxın Axska türkləri yaşayırlar. Onların kəndləridir, çox sayılı yerli insanlardır və bir qrup insan 50-ci illərdə Ermənistandan qovulmuş insanlardır. Çox maraqlı, təmiz, insanlara inanan, hürmətlə yanaşan, qonaqpərvər. O vaxtdan mənim əlaqələrim həmişə olurdu və düşündüm ki, siz onlara nə belə etdiniz bəs? Əgər mən millət vəkili olaramsa, məhz məni anlayan, mənə yaxın olan insanların içərisində olsam, bu mənim üçün də yaxşı olar, həmin insanlar üçün də yaxşı olar. Bizim çox səmimi görüşlərimiz oldu. Demək olar ki, əksər kəndlərdə görüşlər keçirdik. Mən onlara çox şivrət etmədim. Mən onlara söylədim ki, mən gəlib sizin üçün yollar çəkə bilmərəm. Çünki mənim pulum yoxdur. Mən sizin üçün zavodlar dikə bilmərəm. Çünki mənim pulum yoxdur. Mən sizi dinləyəcəm. Axıra qədər istənilən probleminizi müvafiq qurumlara çatdırmaq üçün qabağınıza düşəcəm və o problemlərin həlli üçün əlimdən gələn edəcəm. Artıq bir neçə ay keçibdir, kifayət qədər görüşlər də keçir. Demək olar ki, hər gün mən öz seçkilərimlə tək də olsa görüşürəm. Zəng eləyirlər, gəlirlər Bakıya, bir neçə dəfə saatlıda olmuşam, görüşürəm və mən yaxın vaxtlarda kənd-kənd gəzməyə planlaşdırıram ki, bu insanların problemi nədir? İnsanları axıra qədər dinləmək və mən nə bilirəm ki, kifayət qədər də bu az vaxtda kifayət qədər də görüşlər keçirilir və kifayət qədər də işlər görə bilmişik. Burada var, bir var, fərdi olaraq işlər görürsən. Çox da seçir. Bir də var,
rayonun qlobal problemlərinə baxırsan, bu problemlərin həllində yardımcı olursan. Məsələn, bu da ümumi yolların çəkilməsi, məsələnin qaldırılması. Rayonlara daha çox sərmayənin ayrılması. Aha. Bu sayə məsələlər, mən bilirəm ki, elə hər bir millət vəkili bu missiyanı yerinə yetirir. Ancaq yerinə yetirərkən gərək insanları dinləyəsən, problemlərini öyrənəsən və sənin içində bir xeyrxahlıq missiyası olsun ki, bu işləri görməyə bir həvəsin olsun. Hələ ki, məndə bu həvəs var, yəqin ki, bir işdə üzümüz qara olmayacaq. Çox gözəl, uğur olsun. Mətbuat Şurası postundan istifa vermədiniz siz. Düzdür, bu qanuna zidd deyildi, bunu başa düşürəm. Qanuna zidd deyildi, əlbəttə ictimai təşkilatdır Mətbuat Şurası. Bəli, amma belə iddia olundu ki, Mətbuat Şurası sədri artıq o quruma əlavə gəlir mənbəyi kimi baxır. Ona görə sədrlik postuna kiməsə imtina eləmir, kiməsə etibar eləmir. Sizin argumentiniz nədir? Xeyr, təqribən. Mətbuat Şurası ümumiyyətlə kifayət qədər şəffaf bir qurumdur, həddən artıq. İşçiləri də, fəaliyyəti də. Mənim missiyam ondan ibarət olub ki, mətbuat şurasının qaldırdığı problemlər daha tez həllini tapması üçün əlavə bir tribuna ehtiyac duyulub. Və bu ehtiyac da parlamentdir. Yəqin ki, biz mətbuatın qarşılaşdığı bu problemləri həm mətbuat şurasında, həm də parlamentdə diqqətə çatdırmaq yolu ilə həllinə nail ola biləcək. Məhz missiya bundan ibarətdir. Sizin burada söylədiyiniz həmin o məsələ gəlir mənbəyə kimi. Belə bir məsələ var bizim xalqda. Yatsan ağlına da gəlməzdi. Mən hələ bu vaxta kimi ağlıma gəlməmişdi. İlk dəfə sizdən eşitdim. Amma o cür iddialar var idi, mən də onları çatdırdım. Ölkədə söz azadlığına bağlı vəziyyətin bərbad olduğunu vurğuluyor beynəlxalq təşkilatlar tezdir. Söz azadlığına məşğul olan təşkilatlar Azərbaycanda söz azadlığının boğulduğunu, vəziyyətin o qədər də yaxşı olmadığı qənaətindədirlər və zaman-zaman hesabatlar verirlər. Mətbuat Şurası hər dəfə o hesabatlardan sonra çıxıb həmin qurumları qərəzli adlandırır. Sizcə hakimiyyətin dəstəkçisi hesab eləmək olarmı Mətbuat Şurasına? Təşəkkür edirəm mən sizə. Mən də təşəkkür edirəm. Olub belə məsələlər. Bir dəfə, bir neçə dəfə biz qiymətləndirmişik beynəlxalq təşkilatların hesabatlarını. Siz bilirsiniz necə olur hesabatlar? Baxırsınız, dünyada təqribən 200-ə yaxın dövlət var. Onların da 160-ı, 170-i həmin hesabatlarda vurğulanır. Biz Azərbaycanda yaşayırıq, hər şey yaxşı görürük. Çox təəssüf ki, əksər məqamlarda mən deyəm, bunu tez-tez təkrar olunur. Cənubi Amerikada, Afrikada, Asiyada elə dövlətlər var ki, məsələn, Əfqanistan kimi dövlət, başqaları. Və hətta insanlar küçə ilə rahat gedə bilmirlər. 5 nəfər toplaşıb söhbət edəndə bunları saxlayırlar ki, siz nədən danışırsınız? Belə bir dövlətlərin, belə ölkələrin adının həmin siyahlarda Azərbaycandan xeyl əvvəldə çəkilməsi və əvvəldə kifayə qədər düşündürücü məqamlar yaradır. Biz başa düşürük. Bəzi məsələləri ancaq hər şey obyektiv olmalıdır. Azərbaycanda mətbuatında problemləri var, reklamla bağlı problem var, hələ Azərbaycan mətbuatı iqtisadi baxımdan oturuşmamış mətbuatdır. Siyasiləşməni problem hesab eləmirsiniz, qütbləşməni məsələn? Ümumiyyətlə, bu qütbləşmə Azərbaycanda olub, həmişə olub, ancaq indiki şəraitdir. Əlbəttə, indiki Azərbaycan 15 ilin, 20 ilin Azərbaycan deyil. İnsanların da mətbuata baxışı dəyişib. Bu məsələlərdə mən belə düşünürəm. Əlbəttə, mən mətbuatda olan problemləri inkar etmirəm. Bu var. Bu problemlərin həlli ilə də bağlı. Bəs nəyə görə parlamentdə biz elə məsələləri qoyuruq? Difamasiya ilə bağlı,
iqtisadi məsələlərlə bağlı. Bəli, onları səsləndirir. Qoyuruq. Əsas problemlərin də əsasında bunlar dayanır. Ancaq bir məqama da toxunmağı mən toxunmağı üstünlüyü verirəm ki, ikili standart da deyirlər. Bunu bəziləri qəbul edir, bəziləri qəbul etmir. Əgər vaxtımız olsa bir məqama da toxunardım, ancaq ki vaxtın azlığından mən həmin o məqama toxunmuram. Əgər siz düşünün ki, əgər Azərbaycan Dağlı Qarabağ məsələsində müəyyən güzəştə geçsiydi, Azərbaycan özünün sərvətlərinin özəlləşməsi ilə bağlı müəyyən güzəştə gedib xarici sərmayədarları da dəvət etsiydi. Məsələn, neft şirkətini özəlləşdirib, bunun bir hissəsini BİP-yə versiydi. Bir hissəsini başqa xarici təşkilatlara versiydi. Mən əminəm ki, o cür hesabatlar olmayacaqdı. Azərbaycan dünyanın ən demokratik ölkələri səviyyəsində həmin siyahlarda hallanacaqdı. Aflatun müəllim, bizim kifayət qədər həbsdə də jurnalistlərimiz var. Mətbuat Şurasının sədri bu 100 gününüz yaxınlaşır artıq, deputat olmağınızın 100 günü yaxınlaşır. Bu müddətdə bir dəfə də olsun Milli Məclisdə məsələ qaldırmadı. Bu da ictimaiyyət tərəfindən, media ekspertləri tərəfindən bir qədər narahatlıqla qarşılanır. Siz məsələ qaldırmağa planlaşdırırsınız mı həmin həbsdə olan jurnalistlərlə bağlı? Bu məsələlərə mən dedim ki, kompleks yanaşırıq. Bizim missiyamız ondan ibarətdir ki, jurnalist yazdığı yazıya görə həbs olunmasın və ona görə də difamasiya ilə bağlı qanunvericiliyi gündəmə gətirmişik. Amma həbs olunan jurnalistlərin bir neçəsi o maddə ilə həbs olunmuyor? Xeyr, o maddə ilə həbs olunmuyor və çox təəssüf ki, həbs olunan jurnalistlər, məsələn, tutaq ki, bir nəfəri biz götürək, Rauf Mirqədirov. Bəli. Bununla bağlı, o həbs olunan da mətbuat şurası müəyyən bəyanatla çıxış etdi. Onun məhkəməsi olanda da biz o məhkəməni izlədik, müəyyən açıqlamalar verdik. Bizim burada fəaliyyətimiz daralır. Çünki onunla bağlı nəzərdə tutulan maddə jurnalist fəaliyyətlə bağlı maddə deyil. Bu, təhlükəsizliyi ilə bağlı maddədir. Ona görə artıq biz bu məqamda kifayət qədər bizim fəaliyyətimizin məhdudluğunu duyuruq. Ancaq istər-istəməz bir mənalı qaydada gəlin bunu etiraf edək ki, hər bir ölkədə jurnalistin həbs olunması həmin ölkənin imici ilə bağlı müəyyən problemlər yaradır. Yaradır. Bir müddət əvvəl Qaynar İnfo saytının baş redaktoru prokurorluğa çağırılmışdı, Respublika prokurorluğuna. Və məlum oldu ki, yəni rəsmi məlumatda göstərildi ki, o, Mətbuat Şurasının apardığı monitoringin nəticəsində prokurorluğa verilmiş təqdimat əsasında çağırılıb. Bu da ictimai rəydə qınaqlar yaratdı, bəzi problemlər yaratdı ki, nə üçün Mətbuat Şurası belə bir təqdimat verir prokurorluğa ki, baş redaktoru məsələn həbs eləmək təklif edir? Xeyr, siz tamamilə səhv edirsiniz. Bəlkə də o xəbərdən mənim məlumatım yoxdur ki, baş redaktorun həbsi ilə bağlı Mətbuat Şurasının sədri Müşfiq Ələsgərli bu məsələyə Azadlıq Radiosunda aydınlıq gətirmişdi. Həmin müddətdə Mətbuat Şurası mütəmadi olaraq monitor olaraq varır və həmin müddətdə bir sıra saytlar biz belə düşünürük, bir mərkəzdən idarə olunaraq, yəni ki, eyni mərkəzin xəbərlərini yayaraq ölkənin müxtəlif rayonlarında aksiyaların olacaqları barədə anons verirdilər. Məsələn, sabah saat 3-də filan rayonun mərkəzində aksiya olacaq, sabah saat 5-də məsələn Sumqayıt şəhərində aksiya olacaq. Ancaq mahiyyətinə baxanda baxırdım ki, heç aksiyada olmur. Bu bir çağırış idi. Mətbuat Şurası... Siz o çağırışlardan narahat oldunuz? Biz Azərbaycanda yaşayırıq. Bəli. Azərbaycanda hər bir insan öz peşəsinin sahibi olduğu kimi bu ölkənin vətəndaşıdır. Əgər ki, kimlərsə, hansı qüvvələrsə, xarici olsun, hansı olur olsun, ölkədə müəyyən əmin-amanın pozulmasına rəvac verirsə, istər-istəməz hər bir insan onun qarşısında almalıdır. Üzərinə düşən missiyanı yerinə yetirməlidir. Və həmin müddətdə Mətbuat Şurası bir sıra saytın rəhbərliyini Mətbuat Şurası dəvət etdi və belə bir məqamda buna yol verilməməyi tövsiyə etdi və eyni zamanda Mətbuat Şurası
bu məsələ ilə eyni zamanda hüquq mühafizə orqanları da maraqlanırdı. Bizdə olan məlumata görə və biz məhz prokurorluqla məhz həmin saytlarla hüquqi məsləhətləşmələrin aparılmasını məsləhət gördük ki, bunları hüquq baxımından, biz yalnız peşə davranış qaydaları, normaları baxımından söhbət edə bilərik kimlərindənsə, məhz hüquq mühafizə orqanları məhz hüquq baxımından onlarla maarifləndirmə iş aparmasını biz tövsiyə etdik. Ancaq ki, kiminsə həbs olunması, kiminsə saxlanması, bunlar ümumiyyətlə tamamilə mətbuat şurası ideyasına zidd olan fikirlərdir. Suallarımız çox idi, amma vaxtımız azdır. Ona görə son sualı verəcəm. Sizcə, Mətbuat Şurasının vəzifəsi hakimiyyətin mediaya nəzarətini həyata keçirməkdirmi, yoxsa? Mətbuat Şurasının vəzifəsi mətbuatla hakimiyyət, mətbuatla ictimaiyyət arasında münasibətlərin tənzimləməsini həyata keçirməkdən ibarətdir. İndiyə qədər bu illər ərzində bir mətbuat məmur problemini həll edə bilibmi Mətbuat Şurası? Əlbəttə edibdir. Mətbuat Şurasına İl ərzində təqribən bizə 15-ci ildə 2015-ci ildə 650-yə qədər şikayət daxil oldu. Onların neçəsi medianın xeyrinə həllini tapdı? Və yalnız biz onlardan 29 ilə bağlı qərar çıxardıq. Yalnız 29 ilə bağlı tövsiyələr verdik. Doğrudan da həmin materiallarda insanların şərəf əlaqətlərinin açılması, balans prinsipinin pozulması baş vermişdi. Biz həmin media vasitələrinə tövsiyə etdik ki, gələcək fəaliyyətlərində jurnalistlərin peşə davranış qaydalarına əməl etsinlər, belə səhv etməsinlər. Tamam, təşəkkür edirəm studiyamıza gəlib suallarımızı cavablandırdığınız üçün. Təşəkkür edirəm, sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Mətbuat Şurasının sədri Əflatun Amaşov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.